Hindistan həm əhali, həm ərazi olaraq dünyanın ən böyük ölkələrindən birisidir. Şimalından cənubuna, şərqindən qərbinə yüzlərcə şəhəri var. Hər bir şəhərin əhalisi normal bir ölkədəki ortalama əhalidən çoxdur. Bir çox şəhər xaotik olmağına baxmayaraq həm də möhtəşəmdir. Hindistan deyəndə çoxların təsəvvüründə bir mənzərə canlanır. İnsanlar fil üzərində gəzir, ölüləri qanq çayına atır, ayaqqalın, cırıq paltar giymiş kişilər küçələrdə gəzişir. Bu təsəvvür bir az reallığa yaxındır, amma Hindistan o qədər də qorxulu bir ölkə deyil. Eksotik ölkənin paytaxtı Dehli şəhəridir. Bəs Hindistanda gediləcək ən yaxşı yerlər haradır? Gəzinti havalimanından başlayır. Ətrafda saqqallı, qaradərili kişilər və sariyə bürmüş qadınlar gəzişir. Havadan ədviyyat iyi gəlir. Deyilənə görə bu, Hindistan xüsusi iyidir. Avtobus turistləri Main Bazar küçəsindəki Sheraton otelinə aparır. Ölkənin havasını müəyyən etmək qeyri-mümkündür. Hindistana getmək istəyirsənsə, oktyabrdan marta kimi olan ərəfəni seç. Bu müddətdə hava nə çox isti, nə də yağışlı olmur. Dünyanın 7 möcüzəsindən biri olan Rəşad Cihanın ölən həyat yoldaşının xatirəsinə inşa edilmiş Tac Mahal Hindistanın Agra şəhərində 17-ci əsrdən bəri öz möhtəşəmliyini qoruyur. Hindistanda tətildə olduğunuzu tam anlamı ilə söyləyə bilməniz üçün Tac Mahala gedib, günəşin doğuşunu ya da batışını izləməniz şərtdir. Çaypurdakı təxmini 450 illik bir saray olan Amber sarayı bir təpə yüksəkliyində yerləşir. Əvvəllər burada kral ailəsi yaşamışdır. Təpəyə çıxmaq üçün fillərdən istifadə edilir. Saraya çıxdığınızda isə bu Hind memarlığının özünü və mənzərəsini heyran qalacaq, gözünüzü belə qırpmadan izləmək istəyəcəksiniz. Hindistana gedərkən turistlərə Lakşadvip adasına gəzinti təklif edirlər. Bunun üçün əlavə vizə almalısan, bir gün üçün 20 dollar xərcləyirsən. Bura gəzinti zamanı yolüstü 100 min adadan biri olan Agattiya baş çəkirsən. Bura cəngəlliklər kitabı deyilir. Əmin ol ki, Agattidə dünyanın heç bir yerində görməyəcəyin vəhşi heyvanlar, nəhəng həşəratlar, ən bahalı zoomağazarda belə rast gəlmədiyin rəngli balıqlar, eksotik bitkiləri görəcəksən. Adada insan azdır. Bu gəzinti meşəyə insan gəlib cizgi filmini xatırladır. Adamlar turistləri görəndə qaçırlar. Vəhşi filləri, akulaları, meymunları, maralları, eksotik heyvanları görmək istəyirsənsə, Krellaşdakı Penyar qoruğuna getmək məsləhətdir. XVIII əsrdə inşa edilən bu bina paytaxt Dehlinin tam mərkəzində, şəhər qarışıqlığı içində olsa da, Gurudvara Bangla sahib sizə bu qarışıqlığı unutduracaq və huzur dolu zaman keçirməyinizə yardım edəcək. Metro və avtobusa rahatlıqla bu göz qamaşdıran məbədə çata bilərsiniz. Ölkənin tarixi məkanlarını gəzdiniz. Fərqli mədəniyyətdən bir çox insanla tanış olduğunuzsa belə, bu Hindistan tətili üçün yetərli deyil. Çaypurda yerləşən Elefantastik adlı parkda bir neçə saat keçirib fillərlə vaxt keçirə bilər, unutmaz dəqiqələr yaşaya bilərsiniz.